Hər şəhə salam dostlar, kanalıma xoş gəlmişsiniz. Bugünlər yanında Sedoy var. Salam dostlar, nəfəs sınav var bugün. Bugünlərim konkret Sedoy, Yedoy Oğuzlar insanı yemək-yemək edən. Allah xoş axırın uğurunda, məsələ pozlara düşəm. Heç nə dostlar, bugünlərim videonun mövzusu budur ki, gördüyünüz kimi burada soyuqdur, burada istidir. Yəni dostlar, onu demək istəyirəm ki, burada bilmir də məsələn, mənim qabağımda bu qədər soyuqdur, hə soyuqdur. Burda ne istedir? Bugün dostlar bir tane kağıza yazmışır. Kağıza ne çıkmış sen oldu? Ne deyil ki? Maraqlı bir video oldu. Çeviz edelim. Çeviz edelim. Aslında alınmasa yiyeceksen de kırmızı renk. Her bir saniye bir tane böyle bir şey. Böyle bir şeyler. Tolla cöveyi. Cöveyi yansı düşür. Allah kaket sen yapmışım sen. Ay. Ama soyuq. Dostlar hep bunu sen hiç bir şey eləmədim. Mən onu demək istəyirəm. Videoları biraz yansı bir şey deyir. Deyir lan. Dostlar gördüyü üçün mənə istəyir gəldi. Hər bir yer görə istəyirəm. Xoş görürəm. Bir də dostlar kameraman çəkir. Sən niyə danışırsan? Nə danışır? Sakitdir burada. Bir dostum anlayın məsələm ki, arxadakı kameraman aldı bu qədər dostum, arxadakı olsa kameraman, yəni bunlar dostum dəyişiləcək yəni yerinə nəsə qoyacaq, yəni nə bilmir, yeməklər nəsə qoyacaq, hər nəyəcək İndi isə dostlar, gözümüzü yumuruq, eləyirik, gəl Açaq da, küsüm Hə, küsüm İndi isə dostlar, gözlərimizi açdıq elədik, görək Nə deyəm onu? Ha, mənə də maraqlıdır Dostum, indi 1 2 3 Hoppa Soyuqca! Ayy, mazələn sən. Oğuz, mən sos istəyir rəqdən. Əlim yandır. Qeşşəy, bax belə. O, bura edir, normal düşürəm. Neyse nə dostlar, içir. Yarışməliyik ya. Hamısı içməliyik. Yarışməliyik. Yox, soqda qoy içməliyik. Bir. Yox, xeyr, kimsə çıxandı, yox, axırda içməz. Aynen, soyuq sən sən məksən mi? Çox deyib Buz da Həəə Al, içsə nedir sizə alın sən? Çox soyuq deyib Ha, sən ağzın yanmadı Aynen, öyrən bu onu diyorlar Alaxı, sən soyuq, sən suyuyan bu olam. Yox, hey. Alaxı, su neyiz, niyə bildin mi? Alaxı, qaşlarını düzəl. Qaşlarını ki. Qaşlarını ki. Dostlar, bildiyiniz kimi Zevs də həbsdədir. Heyf ki, bizim yanımızda deyil, videoda deyil. Yaxın zamanda da Zevs sıxır. Bəli dostlar, hamı dəstək olsun. Girsin dostlar, kanala abunə olsun. Çünki, sınavdan sonra çox görsün ki, hamı dəstək olmalı çalışır. Yəni ki, Zeyəsə çıxan kimi partlayış videoları gələcək, konkret partlayış Fərd deyirsə dostlar, Fərd deyirsə ki Hər üçün YouTube-unda görəm ki, Allah, mən 10 min dəqsət gəlsin Dostlar, bu yaxın zamanda da Zeyəsə möhtüləşən bir hədiyəli video gəlir Hə, yaxşı Yəni, belə Davay, az da sən belə Davay, tez ol Ay, yox, gəl Gəl, kim tez götür, davay, tullan Allah dostlar, əlində tutuqdu, bilirəm xansın istədir. Yooo. Tərməyin. Opa, kisti. Ooo, heç bilməyəm. İndi isə dostlar, görək hansı çıxıb. Gözlüm dostlar, indi isə. Məndə... Hər səkəkə, gözlüm baxın, məkdə. Gözlə. Sən gəl, su alə gəl. Bunları... Bura gəl. Bax, bu soyuq da. Bu isə. Gözlə görək, bu. Davay, bir şaxı. Gözlə. Qoydun ora Yəni ki Buraya Buraya Oraya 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 İndisə dostlar Nədə bu? Aa, mən maraqlı dəqiqətən Ay, bilən Ay, bilən Allah qaqı sənə isti Şey, soyuqdur Soyuqdur Çox soyuqdur, ne dostlar? Dostlar, mən buradan baxın nə? Ben elim yok. Bakın dostlar, üstünün Allah kabrası var biraz. Haa, bilmem ben. Sonra dostlar. Ama
Mənim çiğim istəyir. Hamısı yeməli, fərq yox. Yeməyə də gəlir. Gəlir yox da. Bir dəfə gəl yeyək. Bu yaxşı dadlıdır. Yeyə bilmirsə. Çox soyuqdur, hə? Kansuşlar alıyor mu? Ha? Saklıyor. Ben onu da değil mi? Abi ben fikstim ya. Bir de onu da öyle. Bu toyuk değil artık. Ne? Şimdi kansuşlar var. Sen de var abi. Yok. Ne oldu? Abi buzlu kansuşlar da oldu hiç. Çok istedim. Yani her şeyi bildim, sakat yok. Ardından sen de sakat yok. Sen pes herhalde mi şöyle? Hadi neyim? Pes herhalde mi yani? Hadi. Şu. Dostlar artık bana bir tane ağzı ver yani. Şu, bir tane ağzı ver. Uzun ahire ver. Bilmiyorum. Bir dostlarımda mesela bir ahire ver dostlar gel. Valla belki ikinizin de yemedi. Her neyse. Yavaş şu dostlar değişti. Biz gözlerinden yiyor. Şey yuvak neydi lan yuvak. Gel bana sana. Gel bana. Oğlum ağzım var lan sen de. Gördüm bana ağzı götürsün. Güzel. Məzələnirsən, soyuq. Şu, tamam. Şu. Dostlar, deməli. Maraqlıdır. Gəldi, bax gör, nədir? Sənin fikrincə nədir? Mən bilirəm. Bizim o nədir? Məzələn, sən gözləyirsən. Neyse dostlar, asas görək. Hoppa, birik. Ooo, mənim burası sana soyuqdur, hədə. Çox soyuq. Quruyum, ona bir nəzər sıfır. Buna bir nəzər nasıl soyuqdan quruyum. Ozan, ona sıfır. Sizin buraya bilmiyorum. Her neyse dostlar, ben çok rahatım. Ahire kadar yemeliyim. Bir de dostlar onu da mesleğim. Yani, ben demiyorlar, tersi dostum ilk konum için. Oğlum ağzını çarpsam az mı? Zor gibi, daha önce başladı. Sen baktın var mı? Gözü baktın. Oğlum, hissi de sen. Merci dostlar, son soyuqdu. Konkret. Hamısını yesin ha. Kardeşim ne bulasın? Ferhan kıymasın. Kırı çok değil. Deyir ki, bir insan yalan danışırsa, demeli o insan yalan danışır. Sedoyun bəxti var ya. Əgə sən elə bir yənməzsən əfəl. Deyirəm. Yənməzsən əfəl. Deyirəm. Yox, mən neyə deyirəm? Hə, bilirsən? Dostlar, iki dənə ağzından oldu. Allahın səfər axırında gəlsin. Allahın olsun üç dənə gəlsin. Quran və məzəm duramadır. Yaxşı. Sedoyun beyni söndü. Ha bakma götürdüm götürdüm götürdüm. İstim götürdüm. İnşallah olsa bir yerine nasıl bir soyuq. Yemek gelir yani. Üzü boyduysa yemek olsun. Yani yiyeceğim o fark yok. Şu götürdüm. Sen bak. Ben çözmüyorum çözmüyorum. Tamam. Şu. Geldi. Bakak yoldası içsine gel. Başladı. Nedi? Ha? Fari. Nedi? Bir tane fark gözlü fayda. Sen de bakma dedim. Yaxış. Dostlar, böyle bir söz deyim. Biz mesela pişirmişdik ya, o heç dostlar ya. Mənim videomda birinizde ne? Pizza dostlar pişirmişdim ha. O dostlar hakikaten sastikalıydı. Fərid dostlar heç vaxt kalbası yerlidir. Hakikaten çok ürəyi bulanır. Ben ne demeyeceksin? Ay, daha. Yolanlar dostlar ürəyi bulanır. Dostlar, bir de böyle bir söz demeyeceksin. Yani pis başa düşmeyin. Yağlı lazım Fərid. Yağlı kalbası. Ama dostum ben yiyerim. Oy da, nasıl orada lan bu?
Yerlə bilmir. Amma sənə çox bazıdır fərin. Allah yox, yox, sən fərin deyəsən bir sözünü deyil. Soyuq olmaq, amma nə? Allah ki, deyəm, gəl, artıq eyni şey çıxdım. Bir var, baxın, bunu. Nə oldu? Hər nəsə sonra bir dənə dilim aldım. Bir dənə sonra mən heç xoşum gəlmədi, valla. Bir dənə sonra məndə çox kalbas yiyə bilmərəm, yəni burada çıxı kalbasına çox tutur, yaxşı, balaca dilim dilim. Və bir də ki, dostlar, mən bu yiyə bilmərəm də. Yiyə bilsən ki? Yox. Dostlar, 3 sənə azıbər oldu. 3 sənə azıbər fərq yiyəcək yəni, onu bilim. Götürdüm. Ayda! İsti, geçtik. Gördüyünüz dostlar, isti. Soyuq, ayda. Dostlar, bu ne? Allah'ın üstü sen ekleyin yani bunları, bu ne? Kameraman. Gel arkamda, gel. Hadi atsın. Dostlar, abi bir barca abi, abi. Bu ne bir barca yaptım sen? Beni öldürmeyi istiyorsan sen. Dostlar, bu turşulu. Ağzılı yani. Bunda yani Fərid'ten girelim. Ben üçün yesin yani. Ağzılı yıkar. Yok. Sabah. Çözüm. Çok ağzı bile değil. Menli yakın değil. Yok yok yok. Menli değil. Oy da. Ay bile yok. Menli soyuldu. Dostlar bir de olmasa demek istedim. Ne oldu? Bu kameraman bile bile değil. Bazı derslere derseniz ki bu evde pişiren katlet zattı yani. Yani dostlar onlardan değil, bu magazinler dostlar almış, içinde şu üstünden hem yazdık ki steak, hem de nasıl bir şeyler yazdıktı. 7 man dostlar aldık, içinde 3 tane, 3 tane yazdım vardı, bir 7 man da 8 man aldık. Bu ne de, valide katletti, değil mi? Ben de sen götür, değil mi? Götür, ben de yemeğe yersen, yemeğe ben değil. Götür, ben dostu yiyeyim. Soğuklu dostlar, biraz çok da yaşlanmıyor ama. Böyle bir karanlık ya. Wow. Onu sonra demek istedim ki alıcısın ama biber var diyeceğim. Aa hem biberler var. Götür Ferit, götür. Mesela sen hep olmasın su farkına bulundur. Götür, yok yok su alıyor. Dostlar, İngilizce ben size doyucu istiyorum da. Ceyhun olarak da hakikaten ben de maraqladı. Oba, sedo gəlir oba, hər sedo. Yox, mən niyə belə yeyir? Sedo məni necə özünə tutur, dostlar. Yorğan mısın ya, nə görəcəsin ya, sən sən? Bir an arkadaşlar. Dostlar, mən bunu yiyə bilmədim. Sedoya 50 man pul verir. Dostlar, ben azlaştım dostlar. Deməli, mənə dedik ki, mamundan bu yemin, bu 50 matka verin, mən asıl dostlarım deyim. Dostlar, heç nə, sözü çox uzatmadan videonun sonuna gəldik, elədik. Yəni, ümidi varam ki, belə videoların davamını istəyərsiniz, eləyərsiniz. Kanal olsun, like atsın, kanala abunə olsun. Heç nə, dostlar, sağ olun, salmaq qalın özünüzü. Yaxşı baxın, sağ olun, dostlar. Müzik